İki mahir ifası təşrif buyurub. Azərbaycanın əməkdar artisti Elçin Həşimov, Tarizən. Əl çalıb alqışlayaqın. Azərbaycanın əməkdar artisti, məşhur kamança ustası Elnur Əhmədov. Əl çalıb alqışlayaqın sənətkarlarımızı. Buyurun, sözlərinə təbrik edirsiniz, elədir mi? Çox sağ olun, təşəkkür edirik. Hamınızı xoş görmüşük bu gözəl gündə. Böyük ziyalılarımız var burada iştirak edirlər. Neymət bizim üçün çox əziz bir qardaşdır. Biz hələ laf uşaq yaşlarımızdan, 93-cü illərdən Neymətlə qardaşlıq edirik. O gözəl yurdum, o gözəl torpağın çox qapılarında biz xeyir işlər bilirmiş. Eşq olsun o torpağa, xaric eləmir, alqışlayaq. Şirvan torpağını, Şamaxı torpağını. Biz o torpaqda çox, sanki biz elə o elin oğlu, elin övladı bilirlər, o kəndin uşağı bilirlər. Yəni biz o kəndlərdə o cünlə iştirak edəmişik, Elnurla. Və muğamı, sənətə, sözə, poeziyaya, şairə, qəzələ qiymət verən xalq. Eşq olsun sizə, eşq olsun. Yəni xalqımız bugünlərin bu muğamatı çiğində gəzdirir, bu insanların sayəsində bugünə gəlib çatır. Heç yadımdan çıxmaz. Bir dəfə Şamaxın hansısa kəndində idi, çöl bağırdı idi deyəsən, dağ bağırdı. Demək, toya girirdi toyxanaya, palatka toy idi, soyuq hava idi özü. Əlimizdə tar kamança xütlərlə çəhəri girirdi. Harcısa belə 3-4 yaşında, 4-5 yaşında balaca uşaqları gördü Elnurla. Əmi xoş gəlmişsiniz, əmi xoş gəlmişsiniz. Dedim, sən bizi tanıyırsan. Dedin, yatamıyorum, sən tarçalan əmisən, bu kamançalan əmi. Eşq olsun o, o millətə, o cəmaata ki, balacası da, kiçiyi də, böyüyü də, axsaqqalı da muğamı belə sevir. Aşıq musiqisini belə sevir. Var olun. Biz Neymətgildə çox çörək kəsmişik. Allah onun atasına can sağlığı versin. Bəli, biz o qapıda çox gözəl günlər görmüşük. Neymətin çox gözəl oxumaqlarını bugün də var. Biz çox görmüşük. Nəinki Şahnazı, Bayət Kürdü, Çağırgahı, Mirzə Seyni, Bayət Şirazı, bütün zərf muğamlarının hamısını. Neymət, sənə Allah can sağlığı versin. Sənin balaların gözəl günlərində görüşək biz həmişə. Arzu edirəm ki, həmişə səsin belə var olsun. Sən bir də xəstələnməyəsən. Həmişə sağlam olasan, əzizlərinin yanında olasan, biz də baxaq həmişə sənə sevinək. Eşq olsun hamıza, öpürəm səni. Sağ ol. Axşamımız xeyir olsun. Çox gözəl bir məclisdir, həqiqətən. Mən burada böyük sənətkarlarımızı salamlayıram, böyük ziyalılarımızı salamlayıram. Həmişə nəsibiniz belə gözəl məclislər olsun. Çox gözəl bir məclisdir. Mən bu sözü həmişə hər yerdə qeyd eləmişəm. Bugün də qeyd eləyəcəm ki, Asasinalladna musiqi texnikumunda birinci kursda təhsil alırdım. Əvvəl onu qeyd eləyim ki, Neymətlə bizim tanış olmağımıza səbəbkarlar bizim gözəl musiqçilərimiz Malik Mansurovdan Elşən Mansurov olub. Və birinci... Mən sənətə gəldiyim ilk günlərdən birinci toyumu, yəni ki, Elşənliyinə getdiyim məclisi Neymətlə getmişəm 1992-ci sentyabr ayının 24-də, Ərəbşal başda. Valla Elçinlə o qədər qardaşım vurğuladı, o qədər Şirvan torpağını, mən 5 barmağım kimi Şamaxını tanıyıram. Yəni bunun da səbəbkarı təbii ki, Neymət müəllimdir, bir də Elnarə xanım. Onu da qeyd edim ki, Elnarə xanımdan da çox toylarda olmuş orada. O qədər, yəni mən Azərbaycanı bölgələrə bölmürəm, o torpağın, yəni musiqiçiyə olan istəyindən irəli gəlir ki, hamı elə bilirdi ki, yəni Elçin də o torpağın oğludur, mən də o torpağın oğluyam. Həqiqətən, o qədər yəni bu torpaq bizə istidir, onsuz da doğrudan da elədir. Neymət həmişə bizə böyük qardaşlıq eləyib. İstər məclislərdə, istər hər yerdə, həmişə tək bizə yox, Neymətin ümumiyyətcə elə müsbət keyfiyyətləri var ki, dosta qarşı həmişə sinəsini qabağa verən insandır. Bunu biz əyani subutunu da görmüşük, yəni görmüşük bunu. Neymətgilin böyük ocağı var,
Ərəb Şalbaşda bunu yəni Nemətə tanıyanlar bilir. Hacı Əli Tapdıq dayı başda olmaqla mən onu da salamlayıram. Allah canını sağ eləsin, ömrünü uzun eləsin. Və Nemət, mən sənə can sağlığı arzulayıram. Allah canını sağ eləsin, ömrün uzun olsun. Həmişə Səni öpürəm, bağrıma basıram. Allah Teala həmişə sizin qapıda, sizin ocaqda xeyir işlər qismət eləsin. Ağırlı acılı günlər arxada qalsın. Çox şükürlər olsun bu günə. Sən həmişə belə xoş günlərində sənin başına yığışaq. Onu da qeyd edeyim ki, Elçin də qeyd elədi. Nemətlə bizim Azərbaycan Radiosunun Qızıl Fondunda, televiziyada çoxlu ehtiyaclarımız var. Başda Şahnaz olmaqla. Təbii ki, Nemət, Şahnaz Nemətin necə deyərlər, vizit kartıdır. Neməti Şahnazçı, Şahnazı Nemətsiz təsəvvür eləmək mümkündür. Öpürəm səni, bağrıma basıram. Çox sağ olun. Üzr istəyirəm, növbədən kənar özüm gəldim, İslam müəllim. Axşamınız xeyir olsun, hörmətli əziz dostlar. Hamı burada dostlardır da, Nemətin dostu. Nemət, bura dur, uzağa getmə. Elçin müəllimdən Elnur müəllim o qədər gözəl çıxış elədilər ki, mən də məcbur oldum. Mən heç vaxt məclisdə söz deməmişəm. Doğrudan da, mən yəni danışmaq mənlik deyil. Amma doğrudan da Elnur müəllimdən Elçin müəllimin öyüklüyü oradadır ki, heç vaxt o keçmişlərini unutmurlar. Bu gözəl sənətkarları bir də alqışlaq, zəhmət olmasa alqışlaq. Amma Elçin müəllim, mənim sizə bir iradım var, şəxsən sizə. Elnur müəllim, sizə yox, Elçin müəllim. Elçin müəllim Nemət qardaşımla bir yerdə çalışanda biz də qoşulub bir yerdə çalışırdıq dördümüz. Allah Elçin müəllimin atasına qəni-qəni rəhmət eləsin. Gözəl bir kişidir, onların evlərində çox çörək kəsmişik. Və orada mənə bir qəzəl öyrətdi. İndi icazənizlə bayaqdan maşallah oxuyanlar çoxdur. İcazənizlə mən də onu qısa oxuyum ki, qoy bu tarixdə. Axı Neməti hamımız çox istəyirik və Neməti alqışlayaq. Nemət, sən bütün deyilənlərə layiq bir oğlansan, sən şəxsiyyətli oğlansan, doğrudan da. Və biz imtahandan rəhmətli Şövkət Ələkbərova, rəhmətli mərhum dahi sənətkarlarımız İslam Rzayev, Qəndab xanım, bir də rəhmətli Nərman Əliyev bizdən imtahan götürdü. Biz imtahan götürən gündən Məhərrəmlə qardaşlıq eləyir, Hacı Zabit qardaşımla o günlərdən biz çörək kəsmişik. Yəni, şükür Allah, o çörək kəsməmiz bugünə davam eləyir. Yəqin bizim hamımızda bu ehtibar var, belə də olmalıdır və bu bizim boynumuzun borcudur. O gündən dostlarla dostluq eləyirik. Hamımıza Allah can sağlığı. Və icazənizlə Elçin müəllimin atasının mənə öyrətdiyi o qoşmanı oxuyum bir qısa, sonra sözü yenə də xanəndələrimizin deyil. Elçin müəllim, icazə verirsiniz də, yəqin ki, bir qısa. Əstə. Thank you.
koca dünyada. Temenna edilen ayetler koca dünyada. Ömürlük insana kalacağım. İdrakar çeşirce zaman. İdrakar çeşirce zaman. Ay içimden bir an öz yerinde kalanca bağlı gönlüm aman yaman aman yaman ay can yaman. Thank you.
Sənətkarımıza. Məhərrəm qardaş, çox sağ ol. Çox sağ ol ki, bu gözəl musiqi ilə bizi feyzləyə bilən.